Uzun zaman idi video çekmirdim. Bir tərəfdən Covid, bir tərəfdən də evdə keçirdiyimiz partilər, nə bilim, gəzmələr, səyahətlər, Azərbaycana getmək, gəlmək artıq bir ilə yaxın idi ki, video çekmirdim. Həm də özüm də biraz gözləyirdim, yəni, nə bilməyim, biraz həvəsdən mi düşmüşdüm, yoxsa nəysə. Video çekmədim, yəni, bir müddət. Yavaş-yavaş geri video çəkməyə qayıtmaq istəyirəm və bugün sizə yüngülvari green card qaliblərinin haqqında green card qaliblərinə bir neçə sözüm olacaq. Əsasən bu ilinki 2021-2022 qalibləri, daha doğrusu, təbrik edirəm hər kəsi. Uğurlar, müvəffəqiyyətlər yeni həyatınızda daha gözəl şanslar olsun. Çox böyük, yəni, döyük bir şey olmuşsunuz, qalib olmuşsunuz. Yəni, green card qalibini nəzərdə tuturam, green cardı nəzərdə tuturam. Çünki bu həyatınızı dəyişəcək bir şeydir. Bir daha təbrik edirəm və kiçik bir tövsiyə kimi vermək istəyirəm. Çünki artıq 4-5-ci il olur ki, mən olmur hələ, 5-ci ilə keçib ki, mən Amerikada yaşayıram, hal-hazırda Los Angeles'dayım, Boston'da yaşayıram. Amerikanın demək olar ki, 37 səhv eləmirəmsə ştatında olmuşam və bir çox yerlər gəzmişəm, görmüşəm, yəni hərəsində bir həftə, bəlkə 3 gün, 2 gün, 1 gün və ya ümumiyyətlə gəzmişəm, gəzib gördüyüm yerləri müxtəlif ştatları tanıyıram, Azərbaycanlıların orada müəyyən bir qismini tanıyıram. Əsas demək istədiyim şey, Amerikaya gələn insanlarda çox rahatlıq var ki, bilmirəm harada, yəni hansı YouTube kanallarında, hansı bloggerlər çəkir, paylaşır. Amerikada ki, bəs ingilis dili bilmədən işləmək olur, heç bir problem yoxdur. Sizə deyim, yəni mən bu psixologiyanı başa düşürəm, mən özüm də o baxmışam, görmüşəm. Çünki bizdə Azərbaycanda belə bir şey var ki, Rusiyaya gedən adam məsəl üçün də, çoxsa əksəriyyətimiz Rusiyaya, Türkiyəyə getdiyimiz üçün, Türkiyə problem deyil, Rusiyaya gedən adam rus dili bilmir, amma gedib orada öyrənərəm də kimi keçir. Amma Amerika biraz elə deyil. Nəyə görə elə deyil? Mən özüm ingilis dilini orta səviyyədə bilmişəm, yəni öz ən azından başa salacaq qədər, amma mən burada işləyərək ingilis dilimi çox inkişaf elətdirmişəm. Yəni, hal-hazırda ingilis dilim yəni, normal səviyyədədir və heç kimdən şeyim yoxdur. Yəni, kiməsə köməyinə heç vaxt ehtiyacım olmayıb. Yəni, bu ilk bir ili nəzərə almasaq. Amma çox çətinlik çəkmişəm həmin ilk başlarda ingilis dili bilmədən. Çünki təqiqətən çətin olur ki, sən dili bilmədən sən burada yaşamağın, yəni, bu çox vacib bir şeydir. Ona görə məsələt görürəm ki, bura gələn insanlar heç nəyi düşünmədən ingilis dilində danışsınlar. Çünki ingilis dilində danışma, yəni ingilis dilini öyrənməsəz, siz burada çox çətinlik çəkəcəksiniz. İşləyəcəksiniz ya delivery, yəni yemək daşıma, ya bu işlərin heç biri pis və ya yəni aşağı işlərdir deyə demirəm. Hamısı işdir, kimsə evinə çörək aparırsa, kimsə pul qazanırsa, hamısı mənə görə xeyirli olsun, qəşən işdir. Amma niyə əziyyət çəkəsiniz? Niyə bu barədə yəni kiminsə köməyinə həmişə ehtiyacınız olsun? Mən hələ də tanıyıram ki, inanın ki, 4 ilə yaxın Amerikada yaşayıb ingilis dilini tam bilməyən bir dənə e-mail gələndə ya da ki, hansı sənəd işi lazım olanda kimdənsə kömək istəyir. Yəni, kömək istəyə bilər, hamı bir-birindən kömək eləyə bilər, hamı da bir-birindən kömək eləmək borcudur. Amma bu o demək deyir ki, həmişə belə olmalıdır. Sən özün də öyrənməlisən. Nəysə, çox uzatmayacam. İlk Amerikaya green card qalib olanlara ilk görəcəyi işi sənədlər qaydasındadırsa, problemi yoxdursa, ingilisini öyrənməlidir. Bilənlər artıq bir point irəlidədir, amma bilməyənlər üçün, yəni bir level irəlidədir, bilməyənlər üçün mütləq şəkildə ingilis dilini öyrənməyi tövsiyə edirəm. Bundan sonra hər hansı bir sənəti varsa, o sənətin ingilis dilində deyirəm, Amerikada qarşılığını, yəni ona uyğun hər hansı bir iş tapa biləcəyini əmin olsun. Çünki burada
Ay. Burada sənət yəni hər hansı bir sənətkar fərqi yoxdur. Sən nə işi bacarsan, proqramist ola bilərsən, IT-şnik ola bilərsən, maşın cəldən ola bilərsən, nə bilim, telefon cəldən ola bilərsən, kim istəyirsən ol, burada onun qarşılığını tapmaq lazımdır, ona uyğun sənətləri öyrənmək lazımdır, yəni maraqlanmaq lazımdır, o sahədə işləməyə çalışın. Bir insan sevmədiyi işi çalışan, işləyəndə inanın ki, çox əziyyət çəkir, yəni ona, o özü də zövq almır, çalışın öz bildiyiniz işi. Öyrənin, öz bildiyiniz işi inkişaf elətdirin və burada o işi gəlib birbaşa işləyə bilməsəniz də məsəl üçün 3 aydan sonra, 2 aydan sonra bəlkə birbaşa da işləsəz, yəni sizə daha effektli olsun. Və ən əsası da sənədlərinizi qaydasına salın. Çünki sənədləriniz qaydasında olmasa burada problem ola bilər ya da vizada, səfirlikdə problem ola bilər. Bunları qaydasına salın. Yenə deyirəm, bir də ki, Amerikada tanışınız olmağı, qohumunuz və ya dostunuz, hardansa bir iş yoldaşınız olmağı çox yaxşıdır. Çünki sizə bu maksimum dərəcədə kömək eləyə bilər. Komünitilərimizin çox olan yerinə gedə bilərsiniz. Artıq Azərbaycan Union qrupu var. Amerikaya gələnlər o qrupdan istifadə eləyə bilər. Görə bilərsiniz ki, orada necə inkişaflar gedir. Yəni necə kömək eləyir insanlar bir-birinə. Oradan istifadə eləyə bilərsiniz. Yəni, artıq yollar açılır. Sadəcə sizə lazım olan bir balaca çevik olub, əsas ingilis dilinizi öyrənmək və bura gəlməkdir. Xeyirli olsun bir daha. Gələndən sonra hər şey düzələcək. Yəni, bu dediklərim olmasa belə siz Amerikada yaşayıb, iş qazanıb, iş görüb, pul qazanacaqsınız. Amma bunlar olsa daha yaxşı olar. Uğurlar, xeyirli olsun, videolarım gələcək. İzləməyi və like eləməyi unutmayın.